İran İslam Respublikasının son dövrlər daha dəqiq desə ölkəmizin vətən müharibəsindəki qələbəsindən sonra yürütdüyü siyasət heç cürə anlaşılan deyil. 19-cu əsrdən Çar Rusiyası ilə Qacarlar İmperiyası arasındakı savaşdan bu yana ordu görməyən Araz sahillərində təlimlər keçirilir. Bir nəfər belə İranlının yaşamadığı Qafan şəhərində İran konsulluğu açılır. Ölkəmizin ünvanına sətiraltı bəzəndə aşkar hədələr səsləndirilir. Nə səbəbə? Qorxu nəyin qorxusudur? Hikkə nəyin hikkəsi? Dava nəyin davasıdır? İranda rejim əleyhinə ölkənin hər yerində baş qaldıran geniş etiraz dalğasından bir kəlmə söz belə açmayan İranın istər rəsmi, istərsə də qeyri-rəsmi mətbuatı, əvəzində günlərdir ki, Azərbaycan Respublikasına qarşı olmazın qərəz və böhtan yağdırmağa başlayıb. Problemlərinin səbəbini, günahkarları kənarda, xüsusilə də Araz çayı yaxınlığında tapmağa çalışır. Araz çayı yaxınlığında başladılan hərbi təlimlər fonunda ölkəmizə qarşı daha ağır ittihamlar irəli sürərək, güya bu təlimlərdə əsas məqsədin STAT, işğalçı Bakı rejiminin rəhbərlərinə aydın mesaj vermək olduğu bildirilir. Məsələn, Sepahın Telegram kanalı həyasızcasına yazır ki, güya işğalçı Bakı rejimi işğal etdiyi İran əyalətlərini tezliklə öz qanuni sahibinə qaytarmalıdır. Açığı, ciddi bir qurum olan Sepahın belə bir iddiasını oxuyanda düşünürsən ki, ya bunlar hansısa mistik dünyada yaşayırlar, ya da ki ağıllarını tamam itiriblər. Əks təqdirdə özlərini bu qədər gülüş yerinə qoymazdılar. Axı söhbət hansı işğalçıdan və İranın hansı işğal edilmiş ərazilərindən gedir? Başqa bir misal. Azad İran Telegram kanalı İrandan məlumat verir ki, Sepahın Twitter kanalı artıq neçə gündür ki, bir video çarx nümayiş etdirməkdədir. Həmin çarxda Fars əskəri Araz çayının Azərbaycanla sərhəddə Xudafərin körpüsü yaxınlığında durduğu və İran ordusunun üzən körpülərlə artıq bu taya kestiyi təsvir olunur. Video çarxın altında o da yazılır ki, bəs deməzsənmi, Sepah artıq işğal altındakı Şimali Azərbaycan əyalətində yaşayan İranlılara mənalı mesaj göndərib. Statın sonu. Bununla da İran artıq müstəqil bir dövlət olan Azərbaycan Respublikasına, onun ərazi bütövlüyünə, milli suverenliyinə açıq təhdid yaratdığını və real hərbi təcavüzə belə hazırlaşdığını ortaya qoymuş olur. Maraqlıdır ki, İranın bu tayda hansı əraziləri Bakı rejimi tərəfindən işğallı olub? Və yaxud da ki, bu tayda mesaj göndərdikləri İranlılar görəsən kimlərdir? Olmaya İran elə oradakı, buradakı 5-ci kolonunu nəzərə tutur. İşğala qalsa, İran illərdən bəri Güney Azərbaycanda yaşayan milyonlarla soydaşımızın milli haqlarını, adi insan hüquqlarını pozması elə bu qədim Azərbaycan diyarının işğala demək deyilmi? İkincisi, mesaj göndərməyə qalsa, Güney Azərbaycanında hazırda öz haqları uğrunda ayaqda olan 40 milyondan da çox soydaşımıza bizim indi göndərəcəyimiz mesajlar daha çox ola bilər axı. Bugün İranda bütün insanlar artıq bu rejimə yox deyir. Bunun da səbəbləri çoxdur. Zəngin bir devlətdir, yeraltı yerüstü təbii sərvəti var. O devləti doğru insanlar idarə etsəydi, indi İranda hər bir vətəndaşın yaşayış səviyyəsi Avropada yaşayan insanlardan da daha yaxşı. Amma dinçiliyə, insanlığa aid olmayan bu rejim məhz öz maraqları çərçivəsində öz şəxsi maraqlarını həyata keçirmək üçün bütün millətlərin hüquqlarını əlinə alır. Bilirsiniz ki, İranda çox az bir qrup erməni yaşayır. Onların dili, məktəbləri onlara verilir. Amma türk millətini görməzdən gəlir bu iş. Burada soruşmaq lazımdır. Sən 40 milyon bir türkü görməzdən gəlib ermənilərlə əlaqələrini genişləndirirsən və sən Zəngəzur koridorunun açılması ilə bağlı ardıcıl bəyanatlar verirsən. Son vaxtlarda sənin sərhəddə topladığın bu əskərlər əlbəttə ki, Güney Azərbaycanlıların hiddətini qazanırdı. Güney Azərbaycanlılar bu məsələdən çox narahatdır. Cənubi Azərbaycanda və İranın bütün ərazisində millətlər artıq bu zülmə yox demək istəyir. Və bir aydan çoxdur ki, insanlar küçələrdədir. Ümumi şuarlar bu hakimiyyəti istəmirik, bu hakimiyyət geçsin şuarlarıdır. Və Güney Azərbaycanlılar özünə məxsus milli dəyərlərinə aid şuarlarla meydanlardadır. Onda nəzərinizə çatdırım ki, Güney Azərbaycan artıq öz qərarını veribdir. O ki, qaldı İranın Araz çayı ətrafında yığdığı hərbi qüvvələrinə, elə qüdrətli İran şuarı altında keçirdiyi hərbi təlimlərin ilk günündəcə baş verənlər, qəzada əskərlərinin ölümü və yaralanması hazırki İranın dırnaqarası qüdrətinin ən yaxşı göstəricisidir. Əslən, Güney Azərbaycandan olan tanınmış araşdırması soydaşımız Həsən Kərimzadə bildirir ki,
İranı bu cür biabırçı adımlar atmağa məcbur edən xeyli məqamlar var. İranın mətbuatında yayılan xəbərlərə əsasən, keçən yaxın aylarda İsfahanda, Şirazda, Bəndər Abbasda, Təbrizdə, Urmiyədə, Həmədanda təlimi təyyarələrin sukuta uğramasının şahidi olmuşuz. Mütəxəssislər birbaşa bu sukutu fəndi problemlərlə əlaqələndiriblər. Və İran bugün araziyanı həmən silah sursatla, İran-Əraq savaşından qalan köhnə bərbat silah sursatla hərbi təlim keçirdir. Bununla yanaşı Azərbaycanın 44 günlük savaşından sonra biz buna şahidik ki, İranda bir Türk qorxusu yaşanır və bununla bağlı başlayıbdır İranda və eləcə də Güney Azərbaycanda yerləşən hərbi bazalarda köçürtmə və kiçitmə planın irəli aparır. O cümlədən Urmiyədə 64-cü saylı hərbi baza, Təbrizdə məruf 31-i Aşuray Təbriz və bunlarla da paralel yüksək rütbəli zabitlər, kadrlar, türk etnikindən olan zabitləri, kadrları gözaltına alır, həbsə alır və bunları hərbi qayda qanundan kənar, bunları hətta özbaşınalıqla edam da edir, gülləbaran da edir. Amma bununla bağlı İranda türk etnikinin çox olduğundan asılı olaraq və psixoloji baxımından Fars millətinin hərbi sahədə qorxaq olduğundan dolayı yenə də bütün hərbi sahələrdə türk etnikinin bir çoxunluğunu gördük. Türk zabitlərinin çoxunluğunu gördük. Və bu o qədər də çətin deyil ki, Fars İslam Cumhuriyyəti, Molla rejimi bunu bilməyə. Və bunu bunlar qəşəh bilirlər ki, Arazın tərəfi cənubundan quzeyinə açılan hər bir güllə Şuşa qəhrəmanlığın Təbrizdə təkrar edə bilər. Həsən Kərimzadə qeyd edir ki, İranın bu cür avantüraları sonucda onun özü üçün çox baha başa gələ bilər. Biz görürük ki, Azərbaycanın hər tərəfli gəlişməsi, inkişafı, hərbi bazalarının, zabitlərinin dünya standartına uyğun olması İranda bir qısqancılıq, ruhu düşkünlüyə səbəb olubdur. Biz buna şahidik. Zəngili, Füzuli hava limanı açılır, İran silah-sursat yürüdür Arazın cənubunu. Və indi də Zəngilana şahidik, Zəngilan hava limanı açılır, İran silah-sursat yürüdür Arazın cənubuna. Və məncə bu hərbi təlim birinci deyil, sonuncu da olmayacaq. Azərbaycanımızın hər bir gəlişməsində, inkişafında İrandan buna şahid olacaq. Və mən buradan bunların hamısı bu detayları yan-yana qoyanda İranda çox danışıb, quyruq titrəməsini görürük. Bundan artıq bir şey deyil İranın orada hərbi təlim keçirməsi. Və bir tərəfdən də Ermənistanı bəhanə edirlər. Mən istəyirəm bu efirdən erməni xalqına üz tutam və deyəm ki, ey erməni xalqı, İran öz xalqına nə gün ağlayıbdır? İranın Ermənistan dərdi yoxdur, erməni xalqı dərdi yoxdur. İranın dünya gənclərinin zəhərləndirmək dərdi vardır. İranın narkotik ticarət maddə alverinə baxmaq dərdi vardır. Və siz ermənilərdən, dünya ermənilərindən və Ermənistandan bir körpü kimi bu hədəfinə çatmağa istəyir. İran hazırda işğalçı Ermənistanla son günlər əməkdaşlığını gücləndirməsi, Qafanda İran konsulluğunun açılması, Təbrizdə isə Ermənistan konsulluğunun açılacağına dair məlumatlar, eləcə də İrəvana İran dronlarının veriləcəyi ilə bağlı xəbərlər də Azərbaycana qarşı geniş miqyaslı diversiyanın psixoloji tərəfləri kimi nəzərdə tutulmuşdu. Ancaq açığı konsulluq məsələsində İran yamancı özünü yandırdı. Psixoloji təzyiq əslində gülüş hədəfinə çevrildi. Hətta İranın sosial şəbəkələrində belə İranlılar böyük haqqı ilə asılışı olunan konsulluğu toyuq hininə, mal tövləsinə bənzədirdilər. Amma bu möhtəşəm memarlıq abidəsi İranla Ermənistanın birgə əməkdaşlığının hansı potensiala malik olduğunun da bariz göstəricilərindən biri sayıla bilər. Nə deyirlərsə desinlər, ancaq doğrudan da dilənçi Ermənistandan daha çox elə İrana da yaraşan bir binadır. Görünür, Azərbaycanın Zəngilanda açdığı beynəlxalq standartlara uyğun aeroportun qarşılığında İranla Ermənistanın da gücü, qüdrəti ancaq buna çatıb. Heç nə demirik ki, sadəcə imkanlarla iddialar üstə düşməyəndə ortaya bax bu cür komik səhnələr çıxır.
Vüqar Bektaş, ATV Xəbər.